müasir dövrdə multikopterlərə böyük maraq var. Sevindirici haldır ki, ölkəmizdə də bu cür qurğular hazırlanır. Milli Aviasiya Akademiyasının tələbələrinin düzəltdikləri multikopterlər xaricdə istehsal olunan analoji qurğulardan heç də geri qalmır. Belə qurğulardan biri dekabrın 25-də Akademiyanın Mülki Aviasiya Muzeyində açılan Böyük Aviasiyanın Başlanğıcı Aviamodelçiliyi adlı sərgidə nümayiş etdirilib. Milli Aviasiya Akademiyasının Aviasiya Elektronikası şöbəsinin rəisi, texnika elmləri doktoru professor Rasim Nəbiyev Azərtaca müsahibəsində 5 ildir ki, bu cür qurğuların hazırlanması ilə məşğul olduqlarını bildirib. Multikopterlərin üstünlükləri barədə məlumat verən Rasim Nəbiyev qeyd edib ki, bu tip qurğular istənilən sahədə, xüsusən də kənd təsərrüfatında eləcə də qəza xilas etmə işlərindən tutmuş döyüş əməliyyatlarının aparılmasına dək bütün sahələrdə tətbiq olunur. Rasim Nəbiyev sərgidə nümayiş etdirilən multikopterlərin üstünlükləri barədə məlumat verib. Bu qurğuların imkanı belədir ki, 10 kilometr qədər məsafəyə qədər uça bilər. Deməli, hündürlük 2500 metr. Multikopter 3 yolla idarə olunur. Bunlardan birində radio modemdən istifadə edilir. Belə ki, radio modemlə multikopter arasında əlaqə yaradılır. İkincisi, eynək formasında olan rəqəmsal rabitə vasitəsilə multikopterə məlumat ötürülür. Burada təsvir birbaşa yerə göndərildiyindən idarə edici sanki qurğu vasitəsilə ətrafı görür. Digər variantda isə xəritə üzrə uçuş xətti proqramlaşdırılır və yaddaşa köçürülür. Multikopter havaya qalxdıqdan sonra koordinatlar əsasında hərəkət edir, yerə video çəkilişlər göndərir. Sonda isə qurğu özü uçuşun başlandığı nöqtəyə qayıdır. Ümumiyyətlə, GPS sisteminin imkanları hal-hazırda 1,5 metr radiusda dəqiqliyi təmin etməyə imkan verir ki, bizim də tətbiq elədiyimiz GPS sistemi məhz o dəqiqliyi verir. Azərbaycanda hal-hazırda diferensial ad sistem tətbiq olunur. Demək, Leica şirkətinin. Əgər biz o koordinat sisteminə qoşulsaq və onu artıq deməli torpaq xəritə çəkmə idarəsi ilə danışmışıq, onda dəqiqlik bu cihazın idarə olunma dəqiqliyi 20 sm, yarım metrdən böyük olmayacaq. Yəni, o yüksək dəqiqliklə istənilən nöqtəyə gedib otura bilər. Sevinç İskəndərova, Ceyhun Rüstəmov, Zaur Musayev, Arzum Nuruşzadə, Azərtac.